Abdurrahim bak. Yok, adınızı, familyanızı değil. Kaydım eleyin. Çok sabırsızsınız. Oyunun başlamağını gözlüyorsunuz ama hiç bilmiyorsunuz oyunun hakkı olacak. Doğru, söylemen. Zeynal Zeynal. Bugünkü yarışmamız Azerbaycan yazıcılarından bağlıdır. Size göstereceğim şekillerde dəqiq bildikleriniz varsa diyeceksiniz ki, bu hansı Azerbaycan yazıcısıdır? Başlayaq. Başlayaq. Abdurrahim Bey Haqverdiyev. Nedir hadi? Hüseyin Cavid. Hüseyin Cavid. Kim dedi indi? Basmamış da. Cəfər Cabbarlı. Fikrət Qoca. Mənim özümü şəxsən sevdiyim yazıcıdır. Əlbəla Hacızadə. Kitabları bir zaman əldən ələ gəzir. Telefonların olmayan vaxtı, mobil telefonların, nə bilim, biz gənc olan vaxtı, mobil telefonlar yox idi da, setlərdə ola bilmirdik. Onda həmin vaxtı bir-birimizdən kitablar alırdı, kitabxanalar gəzirdi, kitabxanı oxuyurdu. Çovdar ona bu yazıcını deyil. Yox, o deyil. Əlbəla Hacızadə çox məşhur idi əsərləri. Bu yazıcı tarixi romanlar müəllifidir. Çox gözəl tarixi romanlar var. Yoxan Elatlı. Həm də elə tarixi romanlardır ki... tarixi roman var, dedik. Məbiliyim. Həm də elə tarixi romanlardır ki, yəni tarixi faktları əsaslardır. Şey, Ziya Bünyadov. Sən tanınmalısan Zeynal, humanitara gedən... Məsələn, mən oradan bir Ziya Bünyadov tarixçi tanıyıram başlayacağım. Aynı sultan olmasın. Tanısaydın, şəkildən tanıyardın ki, bu Ziya Bünyadov oxşuyur. Yox, oxşamır da ona göndərəm kimsin mi? Məşhur əsəri, desəm bəlkə əsərin adını tanıdınız. Bir dən deyim. Qızılbaşlar. Şah İsmail Xətaydan bəhsilən ən gözəl tarixi romandır. Əlisən İcad. Çox gözəl yazıcıdır. Yəni, həm uşaq ədəbiyyatı yazıb, həm də romanları var, çox maraqlı. Uşaq ədəbiyyatı, Abdullah Şahitan. Xalq yazıcıdır. Müasir dövrü. Bəli. Müasir. Əzizə Cəfərzadə. Səməd vurğun, yox, deyil. Şəkildə bunun əsərlərinə işarə vurulur. Dağ təbiyyət. Baxın, orada bir körpü var. Körpü, aferin, xudafərin körpüsü deyəndə nədən? Bircə dəqiqə, xudafərin körpüsü. Fərman Kərimzadə. Bu yazıcı özü Qarabağlıdır. Yazıcı Elçinin atasıdır. Elçinin atasıdır. Elyas Əfəndiyev. Ümumiyyətlə, Qarabağ zonasından çox gözəl yazıcılarımız çıxır. Tək yazıcılar yox, sənət adamları falan ümumiyyətlə. İdeal əsəri kimindir? Oxumamışam. Yəni, oxuyan dəfələrlə oxuyur ki, onu başa düşsün. İsan Muğanlı. Məşhur Gümüş Göl əfsanəsi. İsim Əlqizadə. Sən niyə modun düşdü? Nə bilim. Bülent Ecev Tokşir. Dəli Kür əsərin kim yazıb? İsmail Şıqlı. Məhməd Səyid Ordubadi. Düz demədim. Düz dedim. Qılman İlkin. Çox məşhur. Qafqaz televiziyasında qonaq olmuşdu. Ayda, hələ mübahisə də olmuş deyil təməllin onun arasında. Varis. Nə mübahisə olmuş ki? Veriliş olmuşdu, kitablar yazılı, səsli kitab, yoxsa... Hə, yadındadır. Baxmışam mən veriliyse. Səsli kitabda da qulaq asmışam, ancaq özün oxuyanda başqa da... Ümumiyyətlə, Varis Yolçuyurun qəşə əsərlər var. Hə, elektron kitablarımı, yox, əksini müdafilir deyəsən ki, yəni yazılı kitablar daha yaxşıdır. Mən də onun fikrinə razıyam ki, həqiqətən də elektron kitablardansa... Adi kitabıma daha çox həz verir, xəyal dünyanı, xülyanı gəlişir. Əlavə edəyim ki, elektron kitab odur ki, onu biz dinləyirik, ancaq ki, onu özümüz oxuyanda... Audio kitabdan söhbət gedir. Söz ehtiyatımız da daha çox artır. Yəni, dinləyəndən sonra xəyala dalıb təsəvvür eləməyə mümkün deyil ki. Yox, bilirsin niyə? Çünki, məsələn, audionu qoyduz, audio gedir öz üçün. Amma siz oxuyanda, məsələn, dayana-dayana, biz daha təsəvvür eləyirik, oxuyursunuz. Amma oxuyub gedəndə evi ki, oturursun, həm elişə qulaq asırsın. Fərqin olmuş. Heç onu qulaq asmırıq. Firidun Bəy Kəkəli. İkimizə də bal yazarsınız. Səttar Bəy Hulzadə. Yox. Elçin.
Anar. Doğru. Anarın məsələn Pasleniya noc uxacaşı qoda nədir? Azərbaycanca axırıncı günü ilin axırıncı günü son günü. Yeni ilin deyək. Hə, son günü. Hə, nəsə bir şeydir adı tərcümə olunur. Rusca oxumuşam onu. Sonra məşhur filmdə çəkilib Anarın bir əsərinə. Anarın demək olar ki, əsrlərin 80%-ni film çəkilib, elə işmişəm. Sonra 6-cı mərtəbə, 5 mərtəbənin ana 6-cı mərtəbəsində nəsə elə bir şey. Aa, onu oxumuşam mən. Hansı film çəkilib? İki nəfərin adı idi. Zaur təxminə. Yox. Çingiz Abdullayev. Təşəkkür edirəm. Çox sağ ol. Sağ olun.